Maxaçqalada dəniz ticarəti limanında tankerlərdən birində güclü partlayış baş verib. Məlumata görə hadisə zamanı 3 nəfər ölüb. Səhər saat 4 radələrində baş vermiş insident nəticəsində 2 nəfərin xəsarət aldığı, daha 3 nəfərin itkin düşdüyü bildirilirdi. Son məlumata görə itkin düşənlərdən 3-ünün də meydi tapılıb. Partlayışdan sonra tankerdə yanğın başlayıb. Partlayışın hansı səbəbdən baş verməsi hələ dəqiq məlum deyil. Hazırda tankerdə qəzadan sonra neft məhsullarının axması halının olmadığı qeyd edilir.